Faiq müəllimlə bir yerdə görüşmüşəm. Faiq müəllim bizim Naxçıvanın belə tanınmış insanlarından, simalarındandır. Faiq Abbasoğlu rejissordur. O bu gün mənə çox dəyərli fotoalbomlar və deməli video materiallar təqdim elədi. Dövlət televiziyasında bir vaxtlar efirə getmiş verilişlər, onun rejissorluğu ilə olan deməli dəyərli sənətli video materiallar. Faiq müəllim, mən buna görə sizə çox təşəkkür edirəm. Sağ olun. Bizim şəxsən mənim borcumdur sizə. Siz bu təşəbbüsə qoşulursunuz və Naxçıvan qədimindən, bugünə kimi olan paylaşırsınız. Bizim də hər birimizin borcu sizə dəstək olur, sizə kömək edir. Çox sağ olun. Mən də elə o şeyə qoşuldum ki, əgər məndə bunlar varsa, orada bunu istifadə edərsiniz. İnşallah mən bunları bir-bir sosial şəbəkədə də paylaşacağam. Yəni zaman-zaman bizim Naxçıvan sakinləri görsünlər ki, bizim necə dəyərli, maraqlı keçmişimiz olubdur. Bundan başqa da daha da bir sürprizli bir hədiyyəmiz olacaqdır. Onu da inşallah yaxında əziz izləyicilərimiz biləcəklərdir Faiq müəllimdən. Çox sağ olun. Buyur.